Geniş ailələrin mətbəx işlərini sürətləndirən bu blenderla tanış olmaq üçün videonun sonuna kimi izlə. 1200 Watt gücündə mühərriki və saniyədə 28.000 dövrə çatan bıçaq sürəti sayəsində həm yumşaq, həm də sərt ərzaqlara asanlıqla üyüdür. Yenilənmiş Povelix texnologiyası ilə təchiz olunmuş 6 ədəd paslanmayan polad bıçaq 30%-ə qədər daha sürətli və homogen qarışdırma nəticəsi verir. Blenderın 2 litrlik istiliyə davamlı şüşə qabı həm isti, həm də soyuq içkilərin hazırlanmasında təhlükəsiz istifadə imkanı yaradır. Əlavə olaraq puls rejimi sayəsində daha çox nəzarət və intensiv qarışdırma mümkündür. İstifadəçi rahatlığını artıran digər bir üstünlüyü arxa işıqlı sürət düyməsidir. Bu isə blenderın iş prosesində vizual nəzarəti təmin edir. Bıçaqların sökülə bilən olması isə cihazın təmizliyini asanlaşdırır. Blenderın hava soyutma sistemi mühərrikin qızmasının qarşısını alaraq cihazın ömrünü uzadır. Nəticə olaraq Tefal blenderi güclü, funksionallığı və keyfiyyətli dizayn ilə həm ailələr, həm də sağlam qidalanmaya üstünlük verənlər üçün ideal seçimdir. Smuzilərdən isti şorbalara qədər geniş menyunu hazırlaya bilən bu blenderi elə indi kontakt.az saytından sifariş elə.